Koronavirus, Çin virusu, baxın, bu bundan əvvəl də mövcud olan viruslardan biridir. Yəni, bundan əvvəl də mövcud olmuş o SARS virusudur, atipik pnevmoniyadır, Ebola'dır, nə bilim, quş qripidir, domuz qripidir, bu kimi griplər kimi eyni bir gripdir. Amma bildiyiniz kimi həmin o griplər müəyyən vaxt gəldi və müəyyən vaxt sonra itdi, bizi tərk etdi, getdi. Ola bilsin ki, həmin bu koronavirus, Çin virusu da hal-hazırdadır, biz bilmirik. Ola bilər ki, onlar kimi gələcək və onlar kimi inşallah bizi tərk edib gedəcək. Xətasız, balasız gedəcək. Amma bir şey mən sizə deyim, koronavirus o biri viruslardan fərqli olaraq bir neçə özəl xüsusiyyətlərə malikdir. Yəni, onun DNT tərkibi fərqlidir. Nə mənada? Bu virus çox sürətlə yayılma xüsusiyyətinə malikdir. Bu virus yaşama xüsusiyyətinə daha çox dözümlüdür. Yəni, daha soyuq şəraitdə, soyuq temperatura daha dözümlüdür. Ona görə də bu virusdan qorunmaq üçün hörmətli xanımlar və cənablar, həmvətənlərim, immunitetinizə diqqət edin. Ümumiyyətlə, immunitet bilirsiniz, 3 növ immunitet var. Hücrəvi immunitet var, humoralı immunitet var, bir də komplement immunitet var. Bunlar da limfositlərdir, T limfositlərdir, ona qarşı olan antitellərdir, bunlar hamısı meydana gəlir. Yəni ki, immunitet nədir? O immunitet düşmən sizin bədəninizə daxil olur, o düşmənə qarşı sizin bədəninizdə olan o immun hüceyrələr onlara qarşı savaşa başlayır. Və həmin bu immunitetin normal getməsi üçün yadınızda saxlayın, dediyim kimi gigiyenik qaydalara əməl etmək bir, İkincisi, qidalanmanıza mütləq diqqət etmək. Yəni, bol-bol vitaminli, lifli qidalardan bol-bol istifadə edin. Nə edmək lazımdır? Bax, qısaca mən sizə deyəcəm. Gün ərzində çalışın bol miqdarda su için. Yəni, günə 2 litr minimum, 2 litr yarım su içməmiz vacib məsələlərdən biridir. İkincisi, əsas məsələlərdən biri, baxın, vitaminlə zəngin olan qidalardan, vitamin C ilə zəngin, B qrup vitaminlərlə zəngin olan qidalardan, yəni meyvə tərəvəzlərdən istifadə edin. Ət məhsulları, qırmızı ət, indi çox geniş yayılmış xaşdan bol miqdarda istifadə edin. Bax, xaş da bizim immunitet sistemimizi, immunitetimizi çox-çox gücləndirir. Eyni zamanda bir şey də qeyd edeyim, əgər siz yoluxdursa, artıq yaxalandısa virusa, koronavirusa yaxalanmışsınızsa, birincisi onu qeyd edeyim ki, onun müalicəsi hələlik mümkün deyil. Sadəcə onun simptomları əmələ gəlir, ümumi qripdə olan simptomlar kimi. Nədir? Ateşdir, boğaz ağrısıdır, burun tutulmasıdır, öskürəkdir, baş ağrılarıdır, ümumi qırğınlıqdır, halsızlıqdır, tərləməkdir, bu kimi hallar baş verir və ona görə bunları olmasına baxmayaraq çalışın sıx-sıx çimin, bədəninizi təmizləyin, yəni fresh olun, təmizlənin. Bu, həmin o virusun əmələ gəlməsi və ya çoxalmasının qarşısını alacaq. Əgər simptomlar yaranmışsa, yəni ateşdir, ağrıdır, boğaz ağrılardır, burun tutulmasıdır, bu zaman belə deyək, antiflamatuar, yəni iltihaba qarşı olan preparatlardan. Bunlar nədir? Paracetamoldur, ibuprofendir. Bu kimi preparatlardan bol miqdarda, vitamin C-dən bol miqdarda istifadə edə bilərsiniz. Vitamin C ümumiyyətlə bizi, belə deyək, virusdan, o demək deyil ki, mən vitamin C içəcəm və virus məni tutmayacaq, tutacaq. Sadəcə vitamin C-ni ona görə içirik ki, onun virusun törətdiyi simptomlar daha yüngül keçsin, ağrısız keçsin, daha xəstəni ağırlaşdırmasın. Yox, əgər artıq biraz gecikmişsə, bunları içmədən keçirsə və xəstəlik ağırlaşır və öskürəyə əmələ gəlirsə, virus bronxları zədələdisə, ağciyərləri zədələdisə və ona uyğun da fəsadlar yarandısa, yəni öskürək, yəni bəlğəmli öskürək, yəni quru öskürək yarandısa, o zaman antibiotikləri qəbul edirsiniz, bu da sizin müalicənizə gətirib çıxaracaqdır. Amma bunu tək başına eləməyin, dəfələrlə demişəm, bir daha da təkrarlayıram, bu tək başına olan bir iş deyil, mütləq bu əlamətləri hiss etdinizsə, mütləq xəstəxanaya müraciət edin, doktorlara müraciət edin, orada da lazım olan həm immunitet üçün lazım olan müalicəni alacaqsınız, həm də müalicəsi üçün lazım olan terapiyanı almış olacaqsınız.